Respublikası, dövlət bayrağı Azərbaycan dövlətinin suverenliyinin rəmzidir. Dövlət bayrağımız ilk dəfə 1918-ci ildə 9 noyabrda Azərbaycan Xalq Cümhuriyyəti Nazirliyi Şurası tərəfindən qəbul edilmişdir. Azərbaycan Respublikasının bayrağını bərpa etdikdən sonra 5 Nisan 1991-ci ildə Azərbaycan Respublikasının bayrağının dövlət rəmzi olduğunu qəbul edilmişdir. Azərbaycan Respublikasının bayraq ölçülərinə görə bərabər 3 orizontal zolaqlar ibarətdir. Yuxarı zolaq mavidir. Orta zolaq qırmızıdır. Aşağı zolaq yaşıldır. Mavi rəng türk məşri olmağımızı bildirir. Qırmızı rəng müasirliyimizi bildirir. Yaşıl rəng İslam dininə mənsub olmağı bildirir. Qırmızı rəngin üzərində ay və 8 yüksəlli ulduzun 8 yuxarı ulduz 8 türk xalqının birliyidir. Aypara İslam dininin rəmzidir, türk xalqlarının simvoludur. Azərbaycan Prezidenti İlham Əliyevin 2009-cu ildə noyabrın 18-də imzaladığı sərəncamla 9 noyabr tarixi Dövlət Bayrağı günü kimi qeyd olunur. Bu Dövlət Bayrağı günü eyni iş günü hesab olunur. Azərbaycan üzərində əzəmətli dalğalanan şəhri bayrağımız bizim qürur və varlığımızın təcəssümüdür. Bayrağımız dalğalanırsa biz də varıq. Hər bir millətin imzasını onun kimliyini ispat edən bir varlıqdır. Türkistan yerləri öpüb alını, söyləyir dərdini sana bayrağım. Üç rəngi əksini quzğun dənizdən, ərlağa yollasın yara bayrağım. Gedərkən turana çıxdın qarşıma, kölgən dövlət quşu qondu başıma, izin ver gözümdə coşan yaşıma, dinlətsin dərdini aha bayrağım. Üç rəngi bayrağın kölgəsində mən, Qaraca torpağı vətən görmüşəm, zəfər günləri dövr qədimdə, bayraq işığında bitən görmüşəm. Bayraq mənliyimdir, bayraq kimliyim. Bayraq mənliyimdir, bayraq kimliyim. Bayraq öz yurduna, öz hakimliyim. Yetməz dövləti təmsil edirsən, İgid ərənlərdən öndə gedirsən, düşmənin göğsünü öyür tökürsən, onlara verməyək macal bayrağım, dağılan bayrağım, ucal bayrağım. Ya Rəbbim, bu eşki sönməyə qoyma, dinimiz, dilimiz, torpağımız var, dağımız, çölümüz, irmağımız var. Zirvəyə ucalıb enməyə qoyma, qoy qarın oxusun hər torpağına, canın qurban olsun vətən yoluna. Sənə daim sadiqəm, vətəndaşam səninəm, qəlbimdəsən həm.